16 iyul tarixində hava şəraiti yağıntılı olacaq. Milli Hidrometeorologiya Xidmətindən kanalımıza verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında havanın tutulacağı, əsasən səhər və axşam bəzi yerlərdə yağış yağacağı gözlənilir. Gecəyə doğru yarımadanın bəzi yerlərində yağıntılar leysan xarakterli intensiv olacaq. Şimşək çağacağı ehtimalı var. Güclü şimal-qərb küləyi əsəcək. Temperatur gecə 20-25 gündüz 26-30 dərəcə olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunu təşkil edəcək. Çimərliklərdə suyun hərarəti 28 dərəcəyə çatacaq. Azərbaycanın şimal və qərb rayonlarından başlayaraq yağış yağacağı, ayrı-ayrı yerlərdə leysan xarakterli olacağı, dolu düşəcəyi, şimşək çağacağı ehtimalı var. Qərb küləyi güclənəcək. Temperatur gecə 19-23 gündüz 26-31 dərəcə olacaq. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, eləcə də Fövqəladə Hallar Nazirliyi iyulun 18-inə qədər davam edəcək qeyri-sabit hava şəraitində əhalini son dərəcə ehtiyatlı olmağa çağırır. Xüsusən də sel və daşqın təhlükəsi olan ərazilərdən uzaq durmaq, hündür tikililərin, ağacların altında dayanmamaq, ildırım çaxdığında cihazları şəbəkədən ayırmaq, eləcə də güclü külək əsdiyində dənizə girməmək tövsiyə olunur. Hər hansı bir təhlükə zamanı 112 qaynar xəttə zəng vurun.